Salam izləyicilər. Bu videoda həndəsə optikaya aid 22 sualın izahını verəcəm. 6-6 müstəqil qiymətləndirmə tapşırıqları və 10 sual ümleshmə olacaq. 1-ci sual. Üç mühitdə şualların yolları göstərilmişdir. Mühitlərin sındırma əmsalları arasında hansı münasibət doğrudur? Ümumiyyətcə burada işıq şuallarının bucaqlarına diqqət eləsək, hansı mühitdə bucağı daha böyükdüsə, həmin mühitin sındırma əmsalı ən kiçikdir. Çünki sındırmam sələ azaldıqca şo orada genişlənir. Burdan alfa 1, alfa 2, alfa 3 desək, şəkildən görürük ki, alfa 3 böyükdür alfa 2-dən, o da böyükdür alfa 1-dən. Bir saniyə. 3-cü mütləq bucaq, yəni alfa 3 böyükdür alfa 2-dən, o da böyükdür alfa 1-dən. Hansında bucaq daha kiçikdirsə, o mövütün sındırmam məsafəsi daha çoxdur. Yəni n1 böyükdür n2-dən, o da böyükdür n3-dən. Çünki sındırmam məsafəsi az olandan, çox olana keçdikdə sınaraq perpendikulyarlara yaxınlaşır, yəni sıxılır. Cavab B bəndidir. 1 böyükdür 2-dən, o da böyükdür 3-dən. İkinci sual. Düşmə bucağı nə qədərdir? Düşmə bucağı hər zaman perpendikulyarla arada qalan bucaqdır. Yəni düşən şüa ilə perpendikulyar arasındakı bucaqdır. Burdan da 90-dan 25-i çıxırıq cavab olur 65 dərəcə. B variantı. 3. Müstəvi cüzüyə düşən işıq şüalının istiqaməti göstərilmişdir. Gücünü hansı istiqamətdə və neçə dərəcə döndərmək lazımdır ki, qaydan və düşən şüallar üst-üstə düşsün? Digər yəni, şüa perpendikulyar düşsün cüzüyün üzərinə. Bunun üçün cüzüyünü sağ əqrəbinin əksi istiqamətində 58 dərəcə döndərmək lazımdır. A bəndidir. Çünki arada 32 dərəcə var. 32-nin də üzərinə 58 gələndə 90-a tamamlanacaq. Buna görə 58 dərəcə döndərsək sağa doğru bir əks istiqamətində deməli perpendikulyar düşər. Çünki əgər işıq düzgünün üzərinə perpendikulyar düşərsə, hansı yolla düşürsə həmin yolla da geri qayıdar. 4-cü. Şüa hava sərhədi üçün tam daxilə qayıtma limit bucağı alfa 0 = 42 dərəcədir. Şu bu səthlə düzlərinə 43 dərəcə bucaq altında düşərsə. Burda bunu öncə şəkillə təsvirləsək, bu limit bucağının mənası nədir? Deməli, limit halında əgər alfa 0 bucaq altında düşürsə, sınaq şüa səthi ilə perpendikulyardır. Bu sınaq şüadır. Yəni sımma bucağı 90 dərəcədir. Artıq limitdən böyük bucaq altında düşdükdə sımma hadisəsi baş verir. Şu iş tamamıyla qayıdır birinci mütə. Yəni tam daxili qaytma müşahidə olunur. Buradan da görürük ki, alfa böyükdür alfa 0-dan, yəni 43 dərəcədir, 42-dən böyükdür. Ona görə tam daxili qaytma müşahidə olunur və işıq şüası ikinci mütə keçmir. Tamamilə qayıdır birinci mütə. 1 Bir və 3. 5-ci sual. Halı ifadələr doğrudur. İşığın yayılma sürəti kiçik olduğu, işığın yayılma sürəti kiçik olduğu mühtəs sındırma əmsalı böyükdür, bu doğrudur. Çünki, deməli V = C / n-dir. Yayılma sürəti sındırma əmsalına tərs mütənasibdir. İşığın yayılma sürəti kiçik olduğu mühtəs sındırma əmsalı kiçik olur, yanlışdır. İşıq şüası sıxlığı böyük olan mühitdən sıxlığı kiçik olan mühitə keçdikdə sınma bucağı düşmə bucağından kiçik olur, yanlışdır. Dörd doğrudur. İşıq şüası sındırma əmsalı kiçik olan mövütdən sındırmam əmsalı böyük olan mövüdə keçdikdə sımma bucağı düşmə bucağından daha doğrusu sındırmam əmsalı böyük olanla kiçik olanla keçdikdə sındırma bucağı düşmə bucağından böyük olur. Yəni əgər m1 n2-dirsə m1 > n2 şərt ödənilirsə böyükdən kiçiyə keçirsə sınaraq perpendikulyardan uzaqlaşır. Yəni alfa böyük, daha doğrusu beta > alfa olur. Sınma bucağı düşmə bucağından böyük olur. Bir də gedirəm, işıq şüası sındırma əmsalı kiçik olandan daha doğrusu böyük olandan, kiçik olan mühitə keçirsə, sınaraq perpendikulyardan uzaqlaşır. Yəni sınma bucağı böyüyür. Düşmə bucağından böyük olur. Yox, əgər sındırma əmsalı kiçikdən böyüyə keçərsə, sınaraq perpendikulyara yaxınlaşır. Bir də işıq şüası sıxlığı böyük olan şəffaf mühitdən sıxlığı kiçik olan mühitə keçəndə tezlik kiçilir. Yanlışdır. İşıq bir mühitdən başqa mühitə keçəndə tezlik dəyişmir. Cavab burada 1 və 4-dür. 6-cı sual. Əlavə yazıları silim. Aha. Dəyməli uyğunluğunu müəyyən edin. 70 dərəcə. Öncə bu güc çinin üzərinə bir səthin perpendikulyarını çəkirəm, qaydan şoğunda, burdan çəkirəm. Bu düşən şoğ, bu qaydan şoğ, bura da 70 dərəcədir. 70 dərəcə düşən şoğ ilə güzcə arasındakı bucaq və qaydan şoğ ilə güzcə arasındakı bucaqdır. Yəni D E 20 dərəcə həm düşmə bucağıdır, alfa, həm də qaydma bucağıdır. Yəni A və Bdir. 40 dərəcə isə düşən şüa ilə qaydan şüası arasındakı bucaqdır. Yəni C variantıdır. Çünki bura 20-dirsə, bura da 20-dir. İkisi arasındakı bucaq olur deməli 40 dərəcə. Beləcə ilk 6 sualı yerinə yuvarlandırdıq. İndi növbəti 6 sualla davam edirik. Yan tərəfə açıq qutuya düşən paralel 1-2 şuallarının yolu göstərilmişdir. Qutuya hansı optik cihaz qoyulmuşdur? Diqqət edirsinizsə, şuallar paralel şuallar səpələnir yana. Deməli burdakı səpici linzadır. Çünki biz əgər səpici linzanın üzərinə paralel şuallar göndərsək, bu şuallar sınaraq kənarlara dağılır, yani səpəlir. 2-ci sual. Fokus məsafələri 32 və 12 sm olan baş optik oxları üst-üstə düşən linzalar sistemində Baş optikə paralel işıq şüası dəstəsi düşür. Linzalar arasında məsafə nə qədər olmalıdır ki, şüallar sistemdən keçdikdən sonra da özlərinə paralel qalsın. Ümumiyyətcə bunu qaydanı öyrənərkən də demişdik, mən həndəsoptika qaydasını izah eləndə demişəm. İki linza arasındakı məsafə bu L1 linzası, bu L2 linzası olsun. Məsafə dediyimiz budur. L məsafəsi. L bərabərdir F1 üstdə F2 şərtini ödədikdə birinciyə paralel düşən şuallar ikincidən də paralel çıxır. Buna görə də sadəcə fokus məsafələrinin cəmləməlik 32-nin üzərinə 12 gəlirik. Cavab olur 44 sm-dir. Yenə qeyd edirəm, sistem əmələ gətirən iki linzanın fokus məsafələri ə, iki linzanın aralarındakı məsafə, yəni L fokus məsafələrinin cəminə bərabər olduqda 1-ciyə parallel düşən şoa 2-cidən də parallel çıxacaq. 3-cü sual. Quruluşu təsvir edilmiş gözlər üçün hansı ifadələr doğrudur? 1-ci bu torlu qışanı burda götürək, yəni normalda xeyal burda alınmalı oldu. Bir də fikir verilsə torlu qışadan əvvəldə alınıb, deməli bu yaxın görmə mokusanı var. 2-də torlu qışadan geridə alınıb, bunda isə uzaq görmə mokusanı var. 4-cü qruplar bu suallara xüsusi diqqət eləsinlər. Onsuz da biologiyadan keçirlər. Bunu. 4. Cisim toplayıcı linzadan cismin toplayıcı linzadan 60 santimetr məsafədə yerləşən ekranda 3 dəfə böyüdülmüş xəyal alınır. Yəni f bərabərdir 60 santimetrdir. Bu xəyal məsafəsidir. Böyütməsi 3dür. Cisim ekrandan hansı məsafədə yerləşir? Cisimlə linza arası məsafə demir, ekran deyir. Yəni d + f-dir bizdən. Cisimlə xəyal arasındakı məsafəni. Böyütmənin düsturunu yazırıq: f bölünsün d. Bur bərabər 3-dür. Burdan alırıq ki, d bərabər f bölünsün 3. Yəni 60 bölünsün 3 20. Cisim linzadan 20 santimetr məsafədədir. Və d + f-i tapsaq 60 + 20 cavab olur 80 santimetr. Cisim ekrandan 80 santimetr məsafədə yerləşir. 5-ci sual. Toplayıcı linza üçün hansı ifadələr doğrudur? Baş optikoya parallel gələn şüallar linzadan sındıqdan sonra baş fokus nöqtəsindən keçir. Bu doğrudur. Burada əslində linza çəkib üzərində də çəkə bilərik buları. Bu fokus nöqtələri olsa. Birincisi, baş optikoya parallel gələn şüallar sınaq fokusdan keçir. Bu birinci şüal. İkincisi, Optik mərkezdən keçən şüanın yayılma istiqaməti dəyişmir. Bu da doğrudur. Əgər mərkezdən şüa göndərsəm, sım maddə öz yoluna davam edəcək. Üçüncüsü, foksdan çətib linza üzərinə düşən şüa baş optikoqla paralel gedir. Üç də doğrudur. Keçə bilməz, bu yanlışdır. Cavab 1, 2 və 3-dür. 6-cı sual sırf nəzəri sualdır və yaxud bunu düsturla da ala bilərik. Xəyal düzünə və böyüdülmüş alınır. Ümumiyyətlə toplayıcı linzada cəmi 1 halda xəyal düzünə alınır, yəni mövzu alınır. O da d < f olduqda, yəni e variantıdır. Lupa da bu şəkildə xəyal alınır. Burada lupa yazıb, lupadan xəyal mövzu mövzu düzünə və böyüdülmüşdür. Bunun da şərti budur. d < f, yəni cisim fokuslar arasındadır. Üçüncü, xəyal tərsə çevrilmiş və böyüdülmüş alınır. Bu c variantıdır. Cisim 2 qat fokusdan fokus arasında yerləşdirdikdə xəyal 2 qat fokusdan uzaqda həqiqi çevrilmiş və deməli böyüdülmüş alınır. 3-cü xəyal tərsinə çevrilmiş kiçidilmiş alınır. Bu isə cisim 2F-dən uzaqda olduqda, yəni A variantı aiddir bura. D böyükdür 2F-dən və həmçinin də D variantında bura yaza bilərik. Çünki D = 3F demək yenə 2 qat fokusdan uzaqda deməkdir. D = burada məsələn 3F götürsəm balaca f-nı tapanda bu verir F/D - F kəmiyyətləri yerinə qoysam deməli 3F kvadratı bölək 2F bu da verir 1.5F. Xəyal böyütməsin tapsam bu F/D-dir. 1.5F-i 3F-ə bölsəm 1/2-dir həqiqi kiçildilmiş və çevrilmişdir. Deməli 1-ə E, 2-yə C, 3-ə A D. Bir də deyirəm, cisim linza ilə fokus arasında yerləşərsə, xəyal düz və böyüdülmüş olur. Cisim 2 qat fokusla fokus arasında olarsa, xəyal həqiqi, çevrilmiş, böyüdülmüş olur. Çevrilmiş olmaq həqiqi olmaq deməkdir. Düzün olmaq mürəff olmadığı. Xəyal tərsinə çevrilmiş və kiçildilmişdir. Cisim 2 qat fokusdan uzaqda yerləşəndə, yəni d > 2f bu 3f də ora aitti ona görə a və d-ni 3-cüyə uyğun gətirdik. çatdıq ümümləştirici tapşırıqlara. 10 suallıq yəni. mütləq sındırma əmsalı 1.5 olan mühitdən mütləq sındırma əmsalı 1.3 və 1.6 olan mühitlərə monokromatik işıq şüası keçir. mən bunların burada şəkilini də təsvir edəcəm. 1-ci mühit n1 bərabərdir. yox n bərabərdir 1.5-di. Bir də m = 1.5-dir. m1 = 1.3, m2 = 1.6. Əgər sındırma əmsalı böyük olandan kiçik olana keçirsə, sınaraq perpendikulyardan uzaqlaşır. Yəni bu alfadansa beta böyükdür. Beta böyükdür alfadan, genişlənir. Yox, sındırma əmsalı deməli böyükdən kiçikdən böyüyə keçirsə, sınaraq perpendikulyara yaxınlaşır. Yəni alfa böyükdür, beta. Tezlik dəyişmir bu hər kisə aiddir. Çünki işıq şüası bir mühitdən başqa mühitə keçəndə sürəti və dalğa uzunluğu dəyişir, tezlik period sabitdir. Mühitdə dalğa uzunluğu artır, kiçik olan mühitə keçdikdə olur, çünki lambda da bərabərdir. Lambda 0 bölü n idi ya da ki lambda 1 bölü lambda 2 bərabərdir n2 bölü y21dir. Sındırma əmsalı ilə tərs mütənasibdir. Azalırsa böyük olan mühitə keçdikdədir. Düşmə bucağı sımma bucağından böyükdür, alfa betadan böyükdürsə bu deməli ikinci mütə aitdir. Yəni 4 də burdadır. Çünki ikinci mütün sındırma əmsalı çoxdursa, azdan çoxa keçəndə sınaraq perpendikulyorə yaxınlaşır. Düşmə bucağı sımma bucağından böyük olur. 1-ciyə aiddir 2, iki, 2-ciyə aiddir 3, 4, 3-üncüyə aiddir 1. E variantı. 2-ci sual. Cisim toplayıcı linzadan 4f məsafədə yerləşir. Xətti böyütməni hesablayın. Burdan balaca f yazsaq, bu f də bölünsün d çıxılsın f-dir. Bunu toplayıcı linzanın düsturundan alırıq. Yəni 1/f bərabərdir 1/d + 1/f-dən 1/f bərabərdir 1/f - 1/d. Ortak məxrəcə gətirib tərsinə döndərirəm. Və qiymətləri yerinə qoysam, f yerindədir. d-nin yerinə yazıram 4f. 4f-dən Efincıxanda qalır 3f. İxtisar aparanda verir 3/4f. Yəni xəyal məsafəsi 3/4f-dir. Və Lizanı böyütmə düsturunu yazsam g e = f/d. f-in yerinə 3/4f, d-nin yerinə 4f. 4f-lər gedir, qalır 1/3. Böyütməsi 1/3-ə bərabərdir. Yəni xəyal 3 dəfə kiçildilmiş alınır. 3-cü sual. Toplayıcı linza üzərinə düşən işıq şüası linzadan sındıqdan sonra hansı nöqtədən keçər? Toplayıcı linzaya paralel göndərilən şualar sınaraq fokusdan keçir. Bu əvvəldə yuxarıdakı 6 sualda qeyd etdiyimizdir. Yəni paralel gələn şualar sınaraq fokus nöqtəsindən keçəcək. Bunu fokusdan davam etdiririk. şu ana dam elətdirəm də keçir deməli n nöqtəsindən. Bu tip soq qabla düşsə də sizə bu şəkildə damalar veriləcək çünki simmetrik çəkə bilərsiz. Ona görə də keçəcək n nöqtəsindən cavab b variantıdır. 4-cü sual. Quruluşu təsir edilmiş gözlərin normal görməsi üçün hansı eynəklərdən istifadə edilməlidir? 1-ci nöqtənin adını yazıram. Burada yaxın görmədir. Bu isə uzaq görmədir. Yaxın görmədə gözün optik gücü böyük olduğuna görə səpicili linzalı eynəkdən istifadə edirik. Uzaq görmədə optik güvə zəif olduğu üçün toplayıcı linzalı eynəkdən istifadə edirik. Yəni burada mənfi eynəkdir, burada müsbət eynək. 1-də səpicili linzalı eynəkdən istifadə olunur, doğrudur. 2-də toplayıcı linzalı eynəkdən istifadə olunur, bu da doğrudur. Digərləri yanlışdır. Eynəksiz veriləndə yanlışdır. Cavab B variantındadır. 5. Toplayıcı linzanın fokus məsafəsi 50 sm-dir. Lizanın optik gücəsini hesablayın. Optik güvən düsturunu yazsaq, D = 1/f və kəmetləri yerinə qoysaq, 1/0.5, 50 santimetrə çevirdim. Cavab oldu 2 dioptriya. Dioptriya optik gücün vahididir. 1/metr təsadüf. 6. Cisim toplayıcı linzanın 2 qat fokus məsafəsindən uzaqda yerləşir. Yəni d > 2f-dir. Belə olduqda xəyal 2 qat fokusla fokus arasında həqiqi, yəni tərsə çevrilmiş, həqiqi və kiçildilmiş alınır. Cavab 2, 3 və 4-dür. Burdan hesablaya da bilərik. Məsələn d = 3f götürsək, 2f-dən uzaqda f-i tapsaq f = d / (d - f)dir. F-də dediyimiz deməli verəcək 3F kvadratı bölünsün 2F. Bu da 1.5F. Və böyütməni tapsam F bölünsün D-də 1.5F-i 3F-ə bölsəm verəcək 1/2. Kiçildilmişdir. Və yaxud xəyalın qursaq. Burda F nöqtələri və 2F nöqtələridir. cismi uzaqda yerləşdirək 2 qat fokusdan uzaqda. Sistem burdadır. Bunun xəyalını qurmaq üçün birinci biz paralel şüa göndəririk. Bu paralel şüa sönür və fokusdan keçir. İkinci şüanı göndəririk optik mərkəzdən. Sönmədən öz yoluna davam edir. 1 saniyə. Şüa gələs dəyək çəkək. Bu kəsişmə nöqtəsində xəyal alınır. Xəyal 2 qat fokusun fokus arasında həqiqi kiçidilmiş və tərsinə çevrilmiş alınacaq. Ona görə də seçdik burada 2, 3 və 4-cüünü. 7. Uyğunluğu müəyyən edin. Toplayıcının izə qarşısına yerləşən cismin xəyalı. Yerləşdik yerə görə xəyal böyüdülmüş alınar. Toplayıcıda da 2 halda böyüdülmüş xəyal olunur. Bir fokusdan yaxın olduqda, yəni P nöqtəsində, bir də ki 2qat fokusla fokus fokust arasında O nöqtəsində. Sadəcə P-də mövzu böyüdülmüşdür. Lupa məsələsidir. O-da həqiqi böyüdülmüşdür. Proyeks aparatıdır. Deməli O və P nöqtəsi, C və E birinci yətdi. Özü boydu alınır bu xüsusi haldır. Xəyal özü boydu alınır cisim 2qat fokusda yerləşdikdə, yəni 2F-də. Ona görə də 2F-ə düşən yalnız N-dir, B variantıdır. Kiçildilmiş olur 2F-dən uzaqda olduqda. 2F-dən uzaqda da bir M nöqtəsi var, bir də K nöqtəsi var. M və K Yəni A və D-də buradır. Birə CE böyüdülmüş xəyal alınır. Fokusdan yaxında olduqda və 2 qat fokusdan fokus arasında olduqda özü boyda xəyal alınır. 2F-də olduqda kiçildilmiş xəyal alınır. 2 qat fokusdan uzaqda yerləşdikdə. Çatdıq situasiya sualına. Şəkildə linzadan 60 sm məsafədə yerləşdirilmiş cisim və onun 3 dəfə kiçildilmiş xəyalı alınmışdır. Xəyal hansı linzada alınır və bu linza hansı göz qüsurunu aradan qaldırmaq üçün istifadə olunur? Sualın cavabını belə yazırıq ki, xəyal səpicli linzada alınır. Çünki məfhumə vəç cildilmişdir. Xatırlayırsınızsa, toplayıcı linzada da bir halda mövhumun xəyal alınır. Amma o da nə zaman olunurdu? Deməli yalnız bu mövhum olsa belə böyüdülmüş alınardı lupa məsələsində. Bir də deyir ki, hansı göz qüsurlarından qaldırmaq üçün istifadə olunur? Yazırıq ki, bu linzadan yaxın görməni aradan qaldırmaq üçün istifadə olunur. Sualın tam cavabını yazdık. Deməli, xeyal səbici lincə daalınıb, çünki mürfumu və kiçildilmişdik, yəni düzünə və kiçildilmişdi. Pullinzadan yaxın görməni aradan qaldırması üçün istifadə olunur. 9. Xəyal linzadan hansı məsafədə alınmışdır? Sualın şərtinə diqqət eləsəz, burada deyir ki, cisim şəkildə linzadan 60 sm ödə məsafədə yerləşir. Yəni cisim məsafəsi d-ni verib 60 sm. Və yerləşən bir cisim və onun 3 dəfə kiçildilmiş 2 xəyalı göstərilmişdir. 3 dəfə kiçildilibsə, böyütmənin düsturunu yazırıq. F bölünsün d bu bərabərdir 1/3-ə. Kiçildiyinə görə 1/3 yazdık. Burdan da alırıq ki, d bərabərdir 3f-ə. Yəni f bərabərdir d bölünsün 3. 63-ü 3-ə böldük. Cavab 20 sm. Xəyal linzadan 20 sm məsafədə alınmışdır onda linzanın fokus məsafəsini hesablayın. Burada səpici linza olduğuna görə 1 bölünsün f fokus məsafəsində mənfidir. Bərabərdir 1 bölək d - 1 bölək f. -di. Hər tərəfi mənfiyə vursaq belə bir ifadələrək 1 bölək f bərabərdir 1 bölək f - 1 bölək d və buradan f bərabərdir f də bölünsün d - f. Çəmətləri yerinə qoysaq, deməli Xəyal məsafəsi 20 santimetr idi, yuxarıda tapdım. Cisim məsafəsi 60 idi. Bölünsün 60 - 20, yəni 40. Cavab olur 30 santimetr. Linzanın fokus məsafəsi 30 santimetrə bərabərdir. Beləcə həndəsə optika aid 22 sualı yekunlaşdırdım. Yenə də xatırladıram ki, burada ə, müstəqil qiymətləndirmə tapşırığına aid 2-6 suallıq tapşırıq var idi. Yəni öncə müstəqil qiymətləndirmə 6 sualıdır. Deməli, ardınca daha bir 6 sual, sonra da 10 suallıq ümmləşməni izah edir. Bu tip videoların sizə faydası olursa, videoları bəyənib kanala abunə olmağı unutmayın. Davamlı şəkildə həm model testlərin, həm qəbul testlərinin həm də ki, deməli landout testlərinin izahını sizinlə paylaşacağam. Hər birinizə uğurlar. Sağ olun. Növbəti videolarda görüşənə qədər.